Mən demək olar, rəssamlığa həvəsim uşaqlıqdan yaranıb, 6 yaşımdan. Mən biləm ki, sözsüz ki, yəqin ki, ondan daha kiçik yaşlarında nəsə cızmaqara eləməyə başlamışam. 6 yaşında artıq mən Əmircanda dərnəyə gedirdim. Sonra elə oldu ki, orada bir tədbir oldu, ya yarışma oldu, yadımdan çıxıb, hər halda indi diplom qalıb. Mən birinci yerə çıxdım və bu elə bir ki, ailə qarşısında bir ki, sübut elədim ki, ya da onlar özləri başa düşdü ki, biraz buna ciddi yanaşmaq lazımdır. Ondan qabaq biraz əyləncə kimi baxırdılar ki, indi uşaqda həvəsi var. Ondan sonra mən gəldim burada yaxınlıqda, hal-hazırda Tofiq İsmailov adına, o vaxt Yurgu Qarın adına dərnəkdə öyrənməyə başladım belə deyək. Sonra da davamlı oldu. 3-cü sinifdən sonra mən İncəsənət gimnaziyasına getdim. 9-cu sinifdən sonra Əzəməzadə adına texnikum, sonra akademiya, bakalavr, magistr. 2005-ci ildən bu yana sərbəst rəssamlıqla məşğulam belə deyək. Abşeron gözəlliklərini tərənnüm eləməyə başladım. Sonra çəkişə, sonra isə başladı bir sözlə. Biraz mən abstraksiya meyli göstərdim, bir neçə il abstraksiya janrında işlədim. Hal-hazırda mən öz yaradıcılığımı ənənəvi modernizm adlandırıram. Çünki həm ənənəvi təzadlar var, həm də ki, çalışıram işlərimdə müasiri olsun. Və çalışıram ki, biraz mistikada olsun, fəlsəfədə olsun. Bunların hamısını bir yerə yığanda mənə elə gəlir ki, gözəl işlər yaranır. Mən çalışıram ümumiyyətlə həmişə emalxanada olum. Ona görə indiyəcən heç bir işə gedirəmişəm, təkliflər olub. Hətta belə, necə deyim, adam hərdən fikirləşib getmək lazımdır. Amma rəssam məncə çalışmalıdır ki, daha çox vaxtını emalxanada keçirsin. Tamayanın bir gözəl rəssam var, mən çox xoşlayıram. Tamayanın bir gözəl sözü var ki, emalxanada çay içmək özü işləməkdir. Bilmək olmur, gün ərzində daha çox mən gecələr işləyirəm. Amma gün ərzində elə bir məqam olur ki, adama o ilham pərisi gəlir, ya belə həvəs gəlir, gözəl işlər işləmək olur. Ona görə daha çox emalxanada vaxt keçirmək lazımdır. Əsasən məndə həmişə hazır kətanlar olur və heç vaxt bilmirəm nə işləyəcəm. Mənə elə gəlir ki, qarşıdan məqsəd qoyandakı nəsə işləmək artıq əvvəlcədən işə başlamamışdan insan özünü çərçivəyə salır. Hər rəssamın bir cür tərzi var. Mən əsasən obrazı ya belə deyək, mövzunu kətanda axtarıram, iş prosesində axtarıram. Sadəcə kətanı götürürəm, başlayıram özümə belə deyim, rənglərin oynamağa. Rəngləri vururam. Alınanda alınır, alınamayanda keçirəm başqa kətana. Eyni vaxtda bir neçə kətanın üzərində işləmək həmişə daha məhsuldar olur. Və hansındasa özümə uyğun ya mənə xoş olan mövzunu tapanda və onu davam elətdirirəm. İlk olaraq biz Viyana'da sərgi elədik. Sərginin kuratorluğunu Ruslan elədi, Ruslan Aslanzadə. Sərgi adlanırdı Tale of Abşeron, Abşeron nağılı. Və Viyana'da Azərbaycan Mədəniyyət Mərkəzində elədi, böyük maraq doğurdu. Aşpada olan sərgi biz üçün daha çox eksperimental xarakter daşıyırdı ki, görək Avropa vətəndaşları, yəni orada heç bir Azərbaycanı yox idi, biz özümüz təşkilləmişdik və tamaşaçıların demək olar ki, əksəriyyəti hamısı xarici vətəndaşları idi. Və biz üçün çox maraqlı idi ki, sırf Abşeronu əks etdirən şəkillər, rəsimlər Avropa vətəndaşları necə maraq doğuracaq? Düzünü deyim ki, çox yaxşı oldu, demək olar işlərin yarısı satıldı, yəni ki, maraqla qəbul olundu. Həm mən çalışacağım, yaradıcılıq üzərimdə işləyim. Çünki mən həmişə bir mövzuda işləyəndə darıxıram, belə deyək. Yəni ki, ümumiyyətlə, rəssam gərək bir üslubu tapdı, ömrünün axırınca onu davam eləməsin, yaradıcılığında dəyişikliklər eləsin. Və mən fikirləşirəm ki, qarşıda gələn ili daha müasir koloritdə, müasir formalarda, amma ənənəvi köklərə söykənərək belə bir ideya üzərində işləyəcəm. Və biz Strasburgda olanda, sərgi vaxtında bizə təklif gəldi Lüksemburq Azərbaycan Mədəniyyət Mərkəzindən. İnşallah sentyabrda orada sərgi eləməyi planlaşdırırıq. Yəni demək olar ki, bu sərginin davamı olaraq Abşerona aid nəsə belə bir sərgi.